Ha, deməli 29 sentyabr 2020-ci il. Bir təhər su tapmışıq. Bizim döyüşçülərimiz. Aynən 3-cü sutkada artıq susuzuyduq. Vətən müharibəsi zamanı əskərlərimiz döyüşün ilk günləri 2-3 gün susuz qaldıqdan sonra Murov dağlarında su tapıblar və o anı ölümsüzləşdiriblər. Ha, deməli 29 sentyabr 2020-ci il. Bir təhər su tapmışıq. Bizim döyüşçülərimiz. Aynən 3-cü sutkada artıq susuzuyduq. 3 sutkanın tamamında axır ki su tapdıq. Çöplə də olsa baba tikirik. Temirov əl elə. Həkim vətən sağ olsun. Vətən sağ olsun. İndi igidlərimiz yuxarıdan düşürlər yavaş-yavaş. İnşallah hər şey yaxşı olar. İç, 3 sutkanın yangısını çıxart.